Telekinez haqqında nə qədər məlumat varsa, bu uşaqlar 4-cü sinifdə məlumat alıblar. Bu dərslik müəllimlərdə var. Demək, indi 11-ci sinifi bitirən şəxslər 4-cü sinifdə bu mövzu ilə tanış olublar. Və bizə irad tutanlar, demək, o standart çətindir, mövzu çətindir. Gərək ayrı irad tutuydular ki, siz tanış olmayan mətn verməyibsiniz. Siz tanış olan mətni veribsiniz.